Bəlkə xalan sənin gözünü qorxdu deyə susursan. Mən buradayam. Heç nədən qorxma. Nə qorma qorma salıbsan? Gülzar adam yeyəndi, canavardı, pələngdi. Nə qorxacaq uşaq? Bəsdən hə. Yekcə adamsan bəsdən hə. Beynimi xarab eləmə. Bir də qızmaqlarımı kəsib cibinə qoyarsan. Sən bunu lan! Görsən ki, sənlik söhbət deyil. Nə qarışırsan? Nədir məni döyə? Elə mənlik söhbətdir. Lətafət mənim də başımdır. Başa düşdüm. Bu mənim başım qızı dayan. Deməli, dayı kimi mənim ona sahiblənməyə haqqım var. Ooo, bilməmişdi. Gördüm necə sahib çıxırsınız da. Ayağım boyda qızı qoruya bilmədi, başın altında qalıb öldü. İndi də bunu bədbəxt eləmək istəyirsiniz. Qızım, get hazırlaş. Gedirik, səni burada qoyan deyiləm. Mən getmək istəmirəm. Əl çəkim, bir-bir uşaqların başını yiyəsən, hə? Evdə sənə qalsın, onu görməyəcəksən. O sənin istəyindir. Onlar sənin beynindən keçənlərdir. Sən apar bulan başını mənə qarşı dolduran. Sən güya nə inirsən ki? Allah bilir nə deyib inandırmısan, ey qızı? Ayan, qulaq asma buna. Sən buna niyə inanırsan? Biz burada qalsaq axırımız yaxşı olmayacaq. Gəl çıxaq gedək, nə qədər gec deyil. Fidan kimi olsun axırımız, mən istəmirəm eyni şeyi yaşamaq. Gəl gedək. Tökən, sən istəmirsənsə gedə bilərsən.